Bakı Şəhər Baş Polis İdarəsi, Dövlət Yol Polis İdarəsinin əməkdaşları paytaxtın müxtəlif küçə və prospektlərində gecə saatlarında kobud qayda pozuntuları törədən sürücülərin aşkar edilməsi məqsədi ilə növbəti maarifləndirici profilaktik tədbirlərini keçiriblər. Xeyli sayda sərxoş sürücü aşkar olunub, həmçinin yol polisinə tabi olmayan avtoxuliqanlıq edənlərə də rast gəlinib. Kobud qayda pozuntusu etdiyi üçün Nobel prospektində saxlanılan Jaguar markalı avtomobilin sürücüsü Fərhad Hacıyevin yoxlama zamanı sərxoş vəziyyətdə sükan arxasında əyləşdiyi məlum olub. Sərxoşluq dərəcəsinin müəyyən edilməsi üçün həkim müayinəsinə gətirilən sürücünün etdiyi qayda pozuntusu sübuta yetirilib. Daha bir sərxoş vəziyyətdə avtomobil idarə edən sürücü isə Rəşid Behbudov küçəsində saxlanılıb. Avfəl Cəfərov Opel markalı nəqliyyat vasitəsini işkili halda idarə etmədiyini bildirsə də, müayinə zamanı onun da sərxoşluq dərəcəsi müəyyən edilib. Sürücü nəqliyyat vasitəsini idarə edərkən Rəşid Behbudov küçəsində daxil oldu. Sol ödənmə siqnalına istifadə etməyə saxlanıldı. Yoxlama zamanı ilkin müayinə nəticəsində sürücü sərxoş olduğu müəyyən olundu. Binəqədir rayon ərazisində Toyota markalı avtomobilin sürücüsü Bəhruz Bayramov qayda pozuntusuna yol verdiyi üçün polislər tərəfindən ona saxla işarəsi verilib. Müayinə zamanı sürücünün sərxoş vəziyyətdə avtomobil idarə etdiyi məlum olub. İnzibati xətalar məcəlləsinin müvafiq maddəsinin tələblərini pozduğuna görə onun barəsində protokol tərtib edilib. Avtomobil isə hərəkətdən kənarlaşdırılaraq mühafizə olunan müvəqqəti duracağa yerləşdirilib. BMW markalı avtomobilin sürücüsü Arzu Nəsibovsa mətbuat Hüseyin Cavid prospektlərində təhlükəli manevrlər etdiyi, həmçinin piyadalara yol vermədiyi üçün yol polisləri tərəfindən saxlanılıb. Araşdırma zamanı sürücünün nəqliyyat vasitəsini psixotrop maddələrin təsiri altında idarə etdiyi məlum olub. Sürücü barəsində qanuna uyğun tədbirlər görülərək aidiyyatı üzrə Yasamal rayon polis idarəsinə təhvil verilib. Nəqliyyat vasitələrinin konstruksiyasında dəyişikliklər edən sürücülər də müəyyən edilərək saxlanılıblar. Reyd zamanı digər kobud qayda pozuntularına yol verən sürücülər barəsində də müvafiq tədbirlər görülüb.